Bəli, biz növbəti dəfə Laçın rayonu ərazisindən birbaşa bağlantıdayıq. Bugün, yəni 19 iyun səhər saatlarında Qobu Park 3 yaşayış məskənindən Laçın rayon sakinlərindən daha 13 ailə, ümumilikdə 44 nəfər Laçın rayonuna öz doğma atababa yurtlarına 30 ildən sonra böyük bir ara, böyük bir məsafə və həsrətdən sonra köçürülmə baş tutur. Onu da qeyd edelim ki, bu sayca 3-cü, yəni Laçın rayonuna 3-cü köçürülmə prosesidir. Ümumilikdə isə 57 ailə və 213 nəfər köçürülübdür bugünə qədər Laçın rayonu ərazisinə. Hal-hazırda biz Laçın rayonunun simvollarından biri hesab edilən Həkəri çayının kənarındayıq. Həkəri çayının kənarında biz kadrlardan da sizə göstərməyə çalışacağıq. Burada körpü salınıb, hər yer necə deyərlər elə cənnət məkan olub və Laçınlı ailələrin də bura köç etməsi, onların böyük qayıdışı ilk olaraq buradan başlayacaq. Yəni gördüyünüz bu körpüdən Laçın şəhərinin girişi hesab olunur bu körpü və burada həmin Laçınlı ailələr ilk dəfə 30 ildən sonra öz doğma atababa yurtlarına ayaq basacaqlar. Qeyd edeyim ki, bu ailələr Laçın şəhərində özlərinin, yəni 30 il öncə necə ki, özlərinin evləri var idi, həyətləri var idi və həmin yerlərdə ya bərpa olunan evlərə ya da yenidən qurulan evlərə köçürülürlər. Burada çayın kənarında həm söhbətgahlar düzəldilir. Təbii ki, hələ tam bitməyib bu işlər, proses. Çünki burada çox sürətlə işlər gedir və ərazi böyükdür. Və bunu nəzərə alaraq deyirəm ki, təbii ki, bu normaldır. Bir müddət bunun çəkməyi, uzanmağı və həmçinin turistik olaraq bu ərazinin turistlər üçün, turistlərin gəlməsi üçün eyni zamanda yerli əhalinin də bu ərazidə, belə deyək, necə deyərlər, yerli əhalinin də burada rahatlığı üçün, dincəlmək üçün bax bu şərait yaradılıbdır və bəli, Laçınlı ailələr, daha 13 ailə, ümumilikdə 44 nəfər hal-hazırda Laçın şəhərinin girişindədirlər. Həyəcanlıyam, mən də həyəcanlıyam, çünki mən özüm də Laçın rayonunda doğulmuşam və erməni vandalizminin qurbanı olan ailələrdən elə biri də bizim ailə olubdur. Mən ona görə də Laçınlı ailələri başa düşürəm.